Əmin gözün sınavına qorulur. Qorulur, bu abi. Əvuzu billəhi minə şeytan rəcim. Bax, gözün sınavına. Qorulsun, əvuzu. Əvuzu billəhi minə şeytan rəcim. Əvuzu billəhi minə şeytan rəcim. Əvuzu billəhi minə şeytan rəcim. Başqa cinlər varsa, bədəninə cəm olmağa Allahın adamı əmridir. Qafnır. Aynə məqta qumu yəti bi qumu Allahu cəmiən cəm olun bədənlər. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyaka na'budu ve iyyaka nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Möhkəm dur. Bismillahirrahmanirrahim. Alif lam mim. Zalika al-kitabu la rayba fihi hudan lil-muttaqin. Allazina yu'minuna bil-ghaybi wa yuqimuna as-salata wa mimma razaqnahum yunfiqun. وَالَّذِينَ يُؤْمِنُونَ بِمَا أُنْزِلَ إِلَيْكَ وَمَا أُنْزِلَ مِنْ قَبْلِكَ وَبِالْآخِرَةِ هُمْ يُوقِنُونَ أُولَئِكَ عَلَى هُدًى مِنْ رَبِّهِمْ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ بِسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ اللَّهُ لَا إِلَهَ إِلَّا هُوَ الْحَيُّ الْقَيُّومُ لَا تَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ لَهُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ مَنْ ذَا الَّذِي يَشْفَعُ عِنْدَهُ إِلَّا بِإِذْنِهِ يعلم ما بين أيديهم وما خلفهم ولا يهتون بشيء من علمه إلا بما شاء وسع كرسيه السماوات والأرض ولا يؤوده حفظهما وهو العلي العظيم بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر نفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس مالك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل أوحي إلي أنه استمع نفر من الجن فقالوا إنا سمعنا قرآنا عجبا يهدي إلى الرشد فأمنا به ولن نشرك بربنا أحدا وأنه تعالى جد ربنا ما اتخذ صاحبة ولا ولدا وأنه كان يقول سفيهنا على الله شتاتا وأنا ظننا أن لن تقول الإنس والجن على الله كذبا وأنه كان رجال من الإنس يؤذون برجال من الجن فزادوهم رهقا وأنهم زانوا كما زننتم السمع فوجدناها ملئت حراسا شديدا وشهوبا وأنا كنا نقود منها مقائد للسماء فمن يستمع أنا يجد له شهابا رصدا وأنا لا ندري أشر أريد بمن في الأرض أم أرد بهم ربهم رشدا من عندي كبرت كثيرين كبرت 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 جامد رزم سامي مخي نت yaşın var hardan gelmişsin danış sen duracağım seni hardan gelmişsin ne yolla demişsin bu kıza danış bana ne yolla demişsin bu kıza danış la havle ve la kuvvete illa billah aliyyil azim danış ne yolla gelmişsin bu kıza danış korkma ne yolla korkma ne yolla yandırım seni yandıracağım abi kibrit kutaran değil ne yolla demişsin bu kıza ne yolla de göreyim cadılı sehirdi neyle danış görüyorum.
Sana azap vereceğim ha, dayanmadan. Emel. Ne? Emel? Kim edib Emel'i? Adı ne deyil? Naiba. Belki ne bileyim yalan danışmışsa ara vurmak istemiyorsan. Haradadır Emel? Emel haradadır? Haradadır Emel? Emel haradadır, yerindir mənə. Emel'in yerindir, tez elə. Emel'in yerindir mənə, haradadır Emel? De görüyorum. Emel haradadır? Kızda. Bildim mi? Yediriblər. Ya. Ben necə? Necə? Sırtılır. Hara, bədən harasına? Geyiminə, hansı geyiminə? De. Köynəli. Hansı köynəyinə? Cindinə. Neyinə? Bu köy patara. Bu dön olmuş. Ya. Hansına? Kırmızı. Kırmızı? Ne, var ya köynəyə kızın kırmızı. Kırmızı sarılmaması. Kadınlar sarın. Maması bura gel. Test, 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 test. Maması tez gel. Kırmızı köynəyinə. Başka cin var senden başka. Testim. Bana özün seç. Maması kırmızı koftası var mı? Kimin? Kızın. Kızın, kızın kimin olacak? Başka köynəyə. Haradadır. Onu eve giden kimi yandırmış köynəyi. O kırmızı köynəyini əməl edebilirler. Bana and olsun onlar. Sen yalan değilsen. Senin bu kızın bedenini bir de çalırsan öldüreceğim. Yine neler kırmızı köyüne çoktu kırmızı köyüne. Yani orada kimin kağıdını çek daha. Yani kimse yiyecek dedi. Naiba kimdi? Naiba kimdi? Kurtardı dedim deri şey değil mi? Ağzıma söz değil. Ben sen bilen sözüm onu söylesin. Ara vurmak için deyebilirler. Cin yalan için. Ben sözüm. Ben soruş değil mi? Meylen kimdi? O kimdi ben? Başka cin olup iman getirip gelip yoksa ve sen neyi getirmirsen? Bak ben sana sonuncu defa deyirəm. Bak görsün sen azab veririm sana. Əzzet vereceğim. Bak sana əzzet verir öldürəcəm yoksa. Ben sana söz deyirəm. İman getirirsen, ben deyənler deyirsən. Kızın bədəni təşkil etsin Kəbiyə, Məkkəyə. Əmin amalda yaşayırsan. Rahatsan, bu sən nə çəkirəm? Rahatsan. Onda mən öldürərlər axı. And olsun Allaha, ben sana söz verirəm, sən heç kimi öldürəməyəcək. Ben sana bu dəqiqə şeytan gəlsən, yaxınlaşır. Bak. Əuzu billahi minə şeytan rəcimdə işləmə. Mənim sözüm sözdür. Ben sana söz veririm Allah'ın izniyle. Deyil, evuz billahi minə şeytan rəcim, deyil. Amma mənə bir iş olsun. Mən cevap deyim. Seninle sarımcacım. Hı, gəl, yaxşı. Gəl. Deyil, evuz billahi minə şeytan. Mənim subut edersen. Mənim sözüm sözdür. Məkkəyə Kəbəyə get, 15 min cin dostum var burada. Hamısı məni tanıyır. İstəsən buradan bak kızın beyninə Kəbəyli. Bak gözüm sana bak, gözüm sana bak. Kızın beyninə Məkkədəki müsəlman cinlərə ayda saxla. Bu dəqiqə bak, elə bilərsən. Bunu bacarsın, elə görürüm. Gözüm sana bak, getdik. Da cin var, onun ayıqa saxla. Amir. Mömin cinlərdən amir var, onun ayıqa saxla. Saat. Saat. Hə, qəşən tapdım. Heç mən onu demədim, bildim. Soruş gör necədir? Yaxşı. Hə, onu mən göndərmişəm. Bir şey olmuş ki ona? Namaz qılır. Hə, çox gözəl. Mən səni duyuram. Sözləm. İndi deyil, Allah'a sığın, yeri göy yardım Allah'a sığın, şeytan kimden alet olasın? Allah'a sığın, cavabıya ne alet olasın? Deyil, əşhədu ən lə, de görüm, de ki Allah təkdir, Muhammed onun rəsuludur, de görüm, əşhədu ən lə, de görüm, deyil. Onda su verersen. Hə, başla, ondan sonra verəcəm. Andi. And olsun Allah'a. İnanım. İnan. Mən sənə müsəlman kimi söz veririm. Səni öldürmək, yandırmaq istəsəm özün görürsən. Gücüm qüvvətim çatır eləyərəm amma eləmək istəmirəm. Çünki sənin də məndə Allah yaradıb. Biz ibadət eləməliyik. Sən kəsən əzabdır. Nəyi? Sənin elədiyin əzabdır. Bilsən niyə? Kafirlərlə ancaq bu cür davranmalısın. Möminlərlə mülayim, kafirlərlə sərt olmalısın. Sən bu dəqiqə özünü kafir kimi aparsan, görə məcburam bunu eləməyə. Bəs bu qızın günahı nədir? Görmənə görə qoymusan. İnkişafdan saxlamısan. Qızı az qalsın dəyərləmsən qızı. Bildim ya, sen buna alet olmuşsan da. Axı, niye alet olsan buna? Yaxşı işler görün de. 3000 yaşın var, daşdan divardan keçsin, fikirləşmirsən, məni kim yaradı? Özünə yaranmamısan ki? And olsun Allah'a derim. Yeri göy yardım Allah'ın için ki, sen eşin ziyan. Atamız dedi, bizi siz yarattınız. Atamız yarattı bizi. Atanız deyir, o sizin can demir. Can artık çoktan dünyasında yaşayır. Can demir. O şeytan deyir, siz o cür Allah'dır. Mənə inan, mən sən söz deyirəm. Özün gördün, sad necə xoşbəxt orada, Məkkədə. Gördün? Xəbər tutdum, indi deyim mənlə bərabər, aşağı dövənlə, de görürüm Allah'a sığın. Anda içki su verəcəm. And olsun Allah sənə su verəcəm, yerdə lənə, su verəcəm sənə.
And olsun Allah'a. Ha, denə sözüm sözdür. Özü dost olacaq, yaxşı? Qiyamət günü inşallah görüşəcəyik Allah'ın izniyle, yaxşı? Bu günü Allah bizə qiyamət günü göstərəcək. Qiyamət onda görüşəcək. And inşallah. Salam olsun mümin cin qardaşlarım. Assalamu aleykum mümin cin. Ha, de, əşhədu ənlə. Əşhədu ənlə. İlahi illallah. Əşhədu ənlə. Əşhədu ənlə. Muhammədən. Muhammədən. Rasulullah. Rasulullah. Əşhədu ənlə. Əşhədən. Əliyyən. Əliyyən. Vəliyullah. Vəliyullah. Bir neçə dəfə la ilahe illallah deyib. La ilahe illallah. Qızın çıxanda ya ayağından çıx, ya əlindən, ya da nəfəsindən ağzından çıx. Yaxşı, ziyan vermədən çıx qızın bədəndən. Get Kəbəyə. Yol boyda, yol boyda. Tez-tez əvuz billahi minə şeytan rəzim deyil. Nə qədər vaxt çatasın Kəbəyə? Sizinki. Bir əsr, bizimki bircə. Bilirəm. Yəni bir anda çatasın, düzdür. O cür surət. Sənə heç kim tutamaz, qorma. Əvuz billahi minə şeytan rəzim. Lə iləh illallah zikr eləyə. Allaha sığınaraq get Kəbəyə. Orada xoşbaxt ömürsüz. Yaxşı? Qiyamət gün görüşək. Tərk elə qızın bədənini. Gözləyirəm. Tərk elə. Tərk elə. Hə, ağzından çıx. Qızı da yatırdarsa, yaxşı? Sonra. Sən dedin su. Hə, su gətirin, su gətirin, bir sekund su gətirin. Sözüm sözüm. Yaxşı, qiyamət gün görüşərik. Adın nə oldu, Mexi? Mən bir də Allah. Hə, yox, bir dəm, kəbir, bir dəm. Amma, o bu dəyərli başqası. Babi söz deyim, and olsun Allah, sən bir də bu qızın bədənini görsən, onda artıq sən olsan 200-dür, münafir. Onda məcburam sənə ziyan verəm. Ha, sözüm sözüm. Su da gətirirəm sən. Su içəsən, gedəcəksən. Gelib möminlərə qoşacaqsan. Görürsən, şeytan sizi aldadır ki, od bizə təsir eləmir. Necə od sənə təsir etməz? O odu diyandırmasam, sən öldürəcəyik. Deməli, şeytan sizi aldadır. Bir dənə soruşur. Bismillahirrahmanirrahim. Qızı yıxan da soruşur bunlar, həmişə. Qızı yıxan, bu vəzifə qoyanısınız siz? Qızın harasına şişəmələ gəlmir başqa yerində, boğazında, qadınlığında, qarında, harasında var? Başında. Başında şişəmələ gətmisiniz? Beyin şişdi. Beyin şişdi. İndi inşallah sən çıxan sonra bərpa olacaq. Söz verim. Sən özün nə cins kişi, sən qadın? Qadın. Qadın. Ailən yox da? Yox. İnşallah orada ailə qurarsan lan. Niyə? Ailə qurmaq sənin də haqqındır. Pis-pis şeytana qulluq eləməyin. İflitsən sən. Hə, indi inşallah bir möminlərə qulluq edərsən. İç bismillah. Bismillah deyil. Bismillah. Hə, iç. Sözüm sözdür, bax. Yezdirəm. İnsanlar sizə düşman deyil. Sizi şeytan özür edir. Şeytan aldadır sizi. İblis aldadır. Və alət olmuyor. Suyu qaldırdı. Hə, yaxşı. İçəmsiniz. Nə qədər yanırmışsan sən. Siz suyu sevirsiniz, bilirəm. Oddan yarandılsın, susuyorsun, suyu sevirsiniz. Hə, gözlərim. Sözün sonu. Növbə sənə. Tərk elə qızın. Ağızdan bədəni tərk elə, git kəndiyə. Cümləmizdən. Deyil, lə iləh illallah, get Kəbəyə. Ha, get, getdin. Çıxar. Əşhədu ən lə iləhə illallah. Əşhədu ən lə iləhə illallah. Əşhədu ən lə Muhammədən Rəsulullah. Əşhədu ən lə Muhammədən Rəsulullah. Hayyə lə sələh, hayyə lə sələh. Hayyə lə fələh, hayyə lə fələh. Hayyə lə xeyr ləməl, hayyə lə xeyr ləməl. Allah əkbər, Allah əkbər, lə iləhə illallah. Lə həvlə və lə quvvət illəh billəhəl azim. Bismillahirrahmanirrahim. Lə iləhə illəllahu vəhdəhu lə şərikə ləhu ləhul mülkü və ləhul həmdu və huvə alə kulli şəyin qadir. Ləman. Ləman. Qoy atsın. Lamiyə. Lamiyə su bölmə. Misal ki, su bölmə. 9-10 dağıldı. Sözündə durdu, getdi. Dostlar, mən sizə deyəcəm, başqalar gəlməsin. Toqtadır, qızlar şokunda olacaq. Onu uzacaq olabı, yaz uzasın. Onu da çəkmirəm, toqtadır. Yox, siz uzadaq. Ha, başım da təzədir. Çəkəni qoyuruz. Şokum olur. Peşon da yox, şokum olur. Yaz o şokunlara qoy keçir. Gözəndə beyində deyir, şiş var, qoyurum. Çəkin, hə. Bir dənə o müddət, bax, o beyində o
Özüne gelsin. Sen olanı çağıranda gelir, o ne tabi? Oydu, Allah'dadır.